Я мусульманин. Я азербайджанец. Азербайджанский политолог Гейдар Джамал, объективно и справедливо отстаивающий карабахскую проблему в России, на месте и последовательно отвечающий на все виды армянских измышлений, занимающий достаточно принципиальную и патриотическую позицию. Он был одним из выдающихся личностей в российской элите, выдвинувших свои философские взгляды на защиту прав мусульман в российской системе и сумевших дать этому делу довольно ровное представление. К его взглядам относились с достаточным уважением и серьезностью. Пользовался большим уважением и авторитетом у российских и мировых политиков. Mən müsəlmanam. Mən Azərbaycanlıyam. Rusiyada Qarabağ problemini obyektiv, ədalətli müdafiə edən, hər cür erməni uydurmalarına qarşı yerində və tutarlı cavab verən, kifayət qədər prinsipial və vətənpərvər mövqe sərgiləyən Azərbaycanlı politolog Heydər Camal. Rusiya sistemində müsəlmanların hüquqlarının qorunması üçün fəlsəfi görüşlərini irəli sürən və bu işə olduqca səviyyəli təqdimat verməyi bacaran, Rusiya elitasında sayılıb seçilən şəxsiyyətlərdən idi. Onun fikirlərinə kifayət qədər hörmətlə və ciddi yanaşılırdı. Rusiya və dünya siyasətçiləri yanında böyük hörmət və nüfuza malik idi.